Qonaqlarla salamlayır və ovqatınızı oxşamağa gəldik. Bugünkü qonaqlarımız məşhur bir ansambl Gədəbəyin Sartel qrupunun müşayiəti ilə gözəl bir musiqini ovqat sizlərə yaşadacaq. Ansamblın solisti Təranə xanım Gədəbəylinin ifası ilə açırıq.
zürkeş belanı kaçalmaz. Bu dağlardı mı, bu dağlardı, bu dağlardı mı kucağında, bu dağlardı mı kucağında, mı kucağında derdi hal. Sevgili tamaşaçılar, bir gözəl sarı tellə yeni mövsümdə yeni verişimizin ilk açılışını elədik. Gədəbəyə gələsən, sarı telli dinləməyəsən, Gədəbəyin ən gözəl, ən baş havalarından biri sarı tell. Qonağımız sarı tell qrupu, əhvalımız sarı tell ovqatında, sarı tell üstündə də hər birinizi salamladıq. 3500 ildən artıq tarixi yaşı olan bu qədim qayım Gədəbəy yerlərində və özünün inzibati rayon kimi təşkil olunmasının 84-cü il dönümünü qeyd edən bu yurdun, bu elin, obanın qonaqpərvər insanlarından ilk öndə bizi qarşılayan və bizim də daha doğrusu izinə düşdüyümüz məhz bax sarı tel qrupu olmuşdu. Sarı tel qrupunun bədi rəhbəri Rasim müəllim oldu. Bu qrupun salisti Tərənə xanım Gədəbəyli oldu. Bugün biz bu qrupun və Tərənə xanımın ifasında ən gözəl musiqiləri sizlərə yetirəcəyik. Eyni zamanda bu elin, bu obanın, bu yurdun söz yükünün daşıyıcısı qiraətçi Qabil müəllim Gədəbəyli bizə bələdçilik eləyəcək. Yəni Gədəbəyin elində, obasında, oymaqlarında, kəndində, bu eldən, bu obadan uzaqda yaşayan şairlərindən, dünyadan köçüb getmişlərindən bizə hansı şeirləri, hansı söz payını yetirəcək? Bax, o yük bugün Qabil müəllimin çiynindədir. Elə isə sözü axarınca Qabil müəllimdən davam elətdirək. Qabil müəllim, xoş gəlmişik Yelqız obanıza. Çiçək xanım, birinci növbədə başı buludlara yüksələn bu Gədəbəy yerindən, Gədəbəy obasına gözəl bir şairə olaraq, gözəl bir ziyalı olaraq, gözəl ana olaraq heyətinizlə birlikdə mən öz adımla, sarı tel qrupu adından və Gədəbəylilər adından xoş gəlibsiniz deyir. Gədəbəy zaman sınaqlarından hər zaman üzü ağ çıxan bir bölgə olmaqla özünün şanlı səhifəsini tarixə yazıb, Gədəbəy adətən sazlı, sözlü dünyası ilə, saz, söz, sənət xiridarları ilə həmişə özünü təsdiq edən bir rayon olub. Təbii ki, dünəndən bu günə və səbahına gedən yolda hər zaman öz yazarları ilə, öz şairləri ilə, öz alimləri ilə, duyğuları ilə hər zaman diqqətdə olan bu şərəfə, bu şana yüksələn bir Gədəbəy olub. Yazarlarımızdan ta şair İlyas Tapdıqdan tutduğum bu gün yazar şairlərimiz, şairələrimiz son dərəcə çox ki, bu gözəlliyi, bu təbiəti vəsf ediblər. Elə Gədəbəyə gəlişiniz üçün mən sizə minnətdarlıq etdiyimi bildirim ki, sarı tel qrupuna həqiqi mənada bu qədər dəyər veribsiniz, qiymət veribsiniz, sağ olun. Gədəbəyimizə birinci növbədə önəm veribsiniz. Bizim gözəl yazarımız, gözəl şairimiz Sahib Cəmalın elə Gədəbəyə həsr olunmuş bir şeiri ilə istəyirəm ki, axarınca gedək. Azərbaycan, od vətənim, od anam. Bir tutuşam, bir alışam, bir yanam. Özüm adlı nə müddətdir cahanam. Gedə Xotkar, gedə paşa, gedə bəy. Xəritəyə bir ad düşüb Gədə bəy. Ərənləri boy boylasın, boy olsun. Qucağında şənlik olsun, toy olsun. Gözəlləri işvəlidir, qoy olsun. Sən ol mənim sevgi payım Gədə bəy. Sevgiləşsin, ilim ayım Gədə bəy.
ne gözeldi bağlarıyla bir yerde. Səh xanım, belə gözəl dağları ilə bir yerdə, valla top dağıtmaz dağları ilə bir yerdə, Koroğullar qalasıdır Gədəbəy, Azərbaycan balasıdır Gədəbəy. Cür şəlalən olsun mənim sazım qoy, İlhamımın söz sovunda azım qoy, Dünənini bugünümə yazım qoy, Bugün dönüb şehir olsun Gədəbəy, Get sabahın xeyir olsun Gədəbəy, Get sabahın xeyir olsun Gədəbəy. Səylənən Azərbaycanımızın fonunda bugün doğrudan da işıqlı sabaha gedən, xoş gələcəyə gedən Gədəbəyimizin uğurları xeyir olsun, sizin də gəlişiniz mübarək olsun. Təşəkkür edirik. Belə sevgili tamaşaçılar, verilişin bu yerində, bu məqamında ancaq hər vaxtınız xeyir, gününüz aydın olsun deyib, axarınca gözəl musiqiləri sizlərə yetirmək diləyindən digər qonaqlarınıza üst tutaq, Rasim müəllimdən alaq, yəni ilk salamlaşma payını. İlk söz payını. Rasim müəllim, belə deyilə, böyük qəlblərə görə uzaqdakılar daim yaxın olur. Siz də bizim bu böyük könlümüzə, böyük ürəyimizə görə uzaqlarda olmağınıza baxmayaraq daim bizlərə yaxınsınız. Və sizin o ürəyinizin böyüklüyü, sənətinizin böyüklüyü, özünüzün, könlünüzün böyüklüyü bizləri çəkib Gədəbəyə gətirdi. Və duyğulu könüllər olaraq ilk verilişimizi məhz bu dağların qoynunda, bu təbiətin şıltaqlığına baxmayaraq göy gürüldüyür, yağış yağır, şimşək çaxır. Gədəbəy dağlarının bir dəli qanlı ovqatını bizə göstərir. Hər şey təbiidir, hər şey gözəldir və biz bu gözəlliklərin dalınca gəlib sizlərin görüşünə gəldik. Nə mutlu bizlərə ki, sizləri tapdıq, görüşdük və sizin sənətinizi biz tamaşaçılarımızla bölüşmək imkanında olduq bugün. Buyurun. Çox xoş gəlmişsiniz Cəh xanım. Dediyiniz kimi biz də sizi salamlayırıq. Bizim gözəl müəllimimiz Qabil müəllim başda olmaq şərtilə, ansamblımızın heyətilə, hər birimiz gözəl bu təbiətimizlə görürsün, təbiətimiz də sizi salamlayır. Dediyiniz kimi. Gözümüzdə yeriniz var. Nə deyim, biz də hər vaxt sizin verilişlərə baxır, alqışlayırıq, bəyənirik. Çox sevimli verilişlərdən biridir. Əlizə xanım, sizi, heyətinizi, nə deyim, xoş gəlibsiniz, safa gətiribsiniz. Biz də qulluğumuzdayıq sizin öz sazımızdan, sözümüzlə. Yəqin ki, Təranə xanım, ən gözəl musiqilərlə. Təranə xanım, siz sözümüzü musiqi ilə, oxumağınızla, ifalarınızla çatdıracaqsınız bizə, yoxsa nəyisə bölüşmək istəyirsiniz ilk öncə? İlk öncə mən də sizi salamlayıram. Bütün bura gələn heyətinizi, hər birini salamlayıram. Hər birinizə çox böyük dəyər veririk, çox böyük hörmətimiz var. Hər birinizə dəyərli tamaşaçılarımızı salamlayırıq. Biz də sizin qulluğunuzu həmişə belə sözümüzlə dura bilirik. Təşəkkür edirik. Sözümüz gəlsin, sazımız gəlsin, gözəl musiqilərimizdən gəlsin. Baxarınca davam edirik. Necə bilirsiniz, Qabil müəllim? Gözəl. Layla, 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 layla.
Olsun. Teşekkür ederiz. Çok sağ olun. Rasim müəllim, sizin bu gözəl ifanızın, bax bu səsin, bu nəfəsin, bu ifaların şirinliyinin necə deyim, ağuşuna düşməyə, bu şirinliyi bölüşmək üçün biz sizin bu gözəl ellərinizə, havalarınıza üst tutduq. Və Qabil müəllim, bu gözəl səs, belə gözəl nəfəs Gədəbəydə yəqin ki, bir deyil, beş deyil. Yəqin ki, belə yetirmələr bu elin, bu obanın çoxdur. Yəni, söz payını daşıyanları, saz yükünü daşıyanları, gözəl aşıqları var, gözəl şairləri olub bu elin, bu obanın. Bu səslər, bu nəfəslər, bax bu eldə, bu obada hardan qaynaqlanır? Deyəcəksiniz dağlardan, eləmək bu səs. Təbii ki, dağlardan, Səxanım. Birinci növbədə sağ olun, yaxşı xatırlatma etdiniz ki, yaxın günlərdə bizim çox hörmətli bizim rayon icra hakimiyyətinin təşəbbüsü ilə Ramiz Yediyarov cənablarının Azərbaycan ziyalılarında, Azərbaycan məkanında olan Gədəbəy ziyalılarının, alimlərinin birgə toplumunu araşdırmağa, təhqiq edənlərin hamısını dəvət etdi və Gədəbəy tarixinin 3500 il bundan əvvəl qədim tarixə malik olması qeyd olunur. Bəlkə də Gədəbəy tarixi ondan da əvvəllərə gedir. Ən ulu tarixə gedən bizim bölgəmizdir. Qaldı dühalara, alimlərə, yazarlara, şairlərə, ifaçılara, sağ söz sənət adamlarına baxırsam, babu əzəmətinə baxışınızla, nəzərlərinizlə dikəldiyiniz bu dağların əzəməti, möhtəşəmliyi, bulaqların saflığı, şəffaflığı, duruluğu, təmiz havası təbii ki, bu ana yurdumuzun bu gözəlliyi gözəl insanların yaranmasına təbii ki, istimul verən amillərdən birisidir. Bugün də belədir. Bunlardan birisi, məsələn, bizdə saz çalan sənətkarlarımız son dərəcə çoxdur. Aşıqlar belə, aşıqlar diyarı deyirlər. Doğrudan, aşıqlar diyarı, şairlər diyarı. Bugün Sartel qrupunda adi, harada olur olsun, tutaq ki, bir sazı dinləyəndə orada əgər Rasim çalırsa, onu hiss edirsən ki, o Rasimin parmaqları. Təranə xanım bu müşahiyyət altında ifası mənə elə gəlir ki, hər yerdə, hər məkanda bizi sevindirən ifasılarımızdan və oxuyan xanım qızlarımızdan birisidir. Əsl mənada desək, Gədəbəy elə oxuyan qızların hamısı belədir. Çünki bugün tələb olunan ifa canlı musiqi. Gədəbəyin qızları, bizim elimizin, obamızın, nəğməkar qızlarının hamısının ifaları birbaşa canlı ifadır. Mənə elə gəlir ki, sizi də maraqlandıran, sanki bu dağlardan qaynaqlanır, bu təmiz havadan qaynaqlanır və ona görə də burada sənət də bu dağların havası kimi təbiidir, safdır, gözəldir. Elə insanları da təmizdir, safdır. İnsanları da elədir. Mən neçə dəfə Gədəbəydə olmuşam, bu səmimiyyəti görmüşəm. Təşəkkür edirəm bir daha bu səmimiyyətinizə görə. Düzü ki, məni ən çox Gədəbəydə bu cütlük maraqlandırırdı. Mən adətən
mən internet üzrə bu cütlüyün ifalarını çox izləmişdim. Siz nədən bu gözəl eli obanı oymağı qoyub uzaq bir diyarda, yəni ki, Moskva şəhərində fəaliyyət göstərsiniz, ha, Rasim müəllim? Nə bilim, Çiçək xanım, qismətdir də. Yəqin ki, biz də yaxın vaxtlarda gələrik vətənə, elimizə, obamıza. Orada da vətəndaşlarımız var axı, elimizin, obamızın. Çox dəyərli insanlar var. Bəlkə orada yaşatmaq, sənəti yaşatmaq burdan daha önəmlidir. Başqa din içində, başqa dil içində sənətimiz yaşatmaq. Çiçək xanım, ayrı-ayrılıqda həmişə Rasim və Tərani xanımın dillərində olan sözdür ki, o yaxşı bir misra var, deyir, ayrılsam da bu yerlərdən, ha dostlar, ürəyim burdadır, gözüm burdadır, başqa bir məkanda tutmaram qərar, alovum burdadır, gözüm burdadır. Hər zaman harada olurlar, olsunlar, uzaq məkanlarda da onların qəlbləri, ürəkləri həmişə Azərbaycanla döyünür, Gədəbəylə döyünür, elimizlə, obamızla, onun el toyları və şənlikləri üçün hər zaman darğınlardır. Hər vaxt əlbəttə ürəyimiz buradadır, vətənimizdə, Azərbaycanımızdadır, elə də Gədəbəyimizdə. Yəni, Allah qoysa, Allah imkan versə, yəqin yaxın vaxtlarda biz də elimiz obamıza yığışarıq. Sizlərlə bilgi. Biz görürük, inşallah. İnşallah. Yəni, siz bizdən bayaq dedim, o gözdən uzaq olanlar könüldən iraq olmurlar ki, daim könlümüzdəsiz və ona görə də sizin bu o eldə obada olmağınızdan istifadə edib, siz buradan uzaqlaşmamış, biz o fürsət əldən vermədik ki, bu verilişi arayarsəyə gətirək. Tanrının izni ilə, əgər bizə rüsxət versin bu verilişi arayarsəyə gətirərdik və belə deyək, azcana bu sazın müşayiətinlə bu elin obanın yazar oğullarından, yazar qızlarının şeir payından tamaşaçılarla bölüşək və Tərənə xanımdan növbəti musiqini alaq. Bu elin obanın gözəl yazarları var. Yəni, mən tanıdığım, özümün də dostlarım olan bir ikisinin adını mən deyim. Məsələn, Ayaz Arabatı çox sevdiyim şairlərdəndir. Sonra bir xanım şairi var, Məlahət Yusif qızı, həm mənim rəfiqəmdir. Aybəniz Qafarlı, Gülayə Şınıqlı. Gülayə xanım bu yaxınlardan elə 50-lik yubileyinə bəli yığışmışdıq. Çox təntənəli yubileyəçisi. Musa Ələkbərli və onun qardaşı, səhv eləmirəmsə, onun qardaşı Gəray Göyyurt. Bəli, bax, belə yazarları var. Eyni zamanda burada Rəşid Poladoğlu kimi yazarları olub bu elin obanın. Kimdən gəlir, nədən gəlir, hardan gəlir, şeirimiz gəlsin, sazımızın üstündə sizdən qabil müəllim gəlsin. Çiçək xanım, bizim gözəl şairimiz Ayaz Arabasını xatırladı. Vaxt aman verdiksə təbii ki, Məlahət Yusif qızından da mən ki, nələr verərəm. Deri qaldı, ürəyimdə arzu da kam da, dağıldı əlimdə meyd olucam da, əriyib zülmətə qovuşdu şam da, ürəyim qəfildən səni istədi, səni istədi. Bu necə işıqdı, bu necə nurdu, eşqin bu həsrətin zəngini vurdu, neyniyim, xəyalın gözümün önündə durdu, ürəyim qəfildən səni istədi, səni istədi. Başımda ələnən dənə yoxşadı, zirvədə dumana çənə yoxşadı, bir qız görkəmində sənə yoxşadı, ürəyim qəfildən səni istədi, səni istədi. Nə adı olasıyam, nə qeyri sənə, belə yanmağımın nə xeyri sənə, onun üçün deyirəm bu şeyri sənə, ürəyim qəfildən səni istədi, ürəyim qəfildən. Səni istədi, səni istədi. Eşq olsun.
şicayet dözemirəm bu dərdə. Ağlı daya yatmıram kün gecələr. Dağlar üstə dağ dağ olan sinəmi ağlayıram yatmıram kün gecələr. İnamadlı dünyam vardır talanım, yaralarım göz göz olup sulanım. Hah gezirem bu dünyanı dolanım, yokluyu da yatmıram kün gecelerim. Oyak kalıp geceleri yatmayın, arzusuna ya isteğine çatmayın. Ümit yere cüman yeri tahmayıp ağlayıram yatmıram kün geceleri. Gülara'ya kövrelmişem, dolmuşam, yetti yolun ayrıcında kalmışam, belalı balam ay balam. Kisasımı gözlerimden almışam, kisasımı gözlerimden almışam. Ağlayıram, yatmıram ki gecələr. Aman aman, aman aydındır. Məndən uzaq düşən güzel, yaman gönlümə düşmüş. Yüreğimi güzel güzel, yaman köylüme düşmüşsün. Yüreğimi güzel güzel, yaman köylüme düşmüşsün. Dağlar karıştayan kimi ay güzel, bağlar karıştayan kimi ay güzel. Esramar istayan kimi ay güzel, yaman köylüme düşmüşsün.
sağ olun. Eşk olsun. Elə bizim də könlümüzə siz düşmüşdünüz ki, könlümüzün dalınca gəlib gedə bəyirlərinə qədər çatdıq. Gözəl cütlüksünüz, maşallah. Maşallah, gününüz olsun. Qoşa, belə sənətdə uğurlarınız daim bol olsun. Çox sağ olun. Uca-uca məqamlara ucalasınız. Təşəkkürlər, sağ olun. Sizi mən bir xoşbəxt cütlük kimi baxıram daim. Allah sağ olun. Mən elə gəlir, siz sənətdə bir-birinizi çox gözəl tamamlayırsınız. Bilmirəm ki, adətən bu sənət adamlarının yaradıcılıqda bir yolları, izləri olur. Bu sənətdə özünü bir belə tamamlayanlar görəsən, həyatda bir yana, bir məqama, bir məkana gedəndə sözünüzün çəp olan məqamı olur, Rasim müəllim. Sözünüzü tutuşmayan məqamı olur. Hansı-hansı yola verirsiniz? Həmişə sənət belə də çalışırıq biz yola verək. Ümumiyyətlə, ansambulda hamımızın bir dənə oxuyanımız olur da, xanımımızdır. Hamımız yola veririk də, bu belədir. Tərənə xanım belə çatın adam deyil. Tərənə xanım çox gözəl könlü var. Və elə bəlkə də siz Rasim müəllimə dərslər yola veririz qızlar. Onun ürəyi necə istəyir, elə də olsun. Mən sizi alqışlayıram, cütlüyünüzü alqışlayıram, sənətinizi alqışlayıram. Çox böyük zövq alırıq. Qabil müəllim, bu elə bu obaya bu yurda gələk və Rəşid Poladoğlunun adını anmayaq, yəni üzü dağlara, dağlara gələk və ondan söz salmayaq. Onun adını, onun şeirlərindən deməyək. Məqamdırmı Rəşid Poladoğlu haqqında? Yəni, nəyəsə deyəsiniz, ya şeirlərindən deyəsiniz, könlümüzü oxşayan. Xoş təsadüfdür bəlkə də, Səyx xanım. Rəşid Poladoğlunun mən kəndindənəm. Nə gözəl. Vay, belə deyim. O kənddənəm və Rəşid Poladoğlu mənimlə qohumdur. Rəşid Poladoğlu çox qısa ömrə yaşadısa da, o özünün izi ilə, sözü ilə, poeziyası ilə ölməzliyə qoğuşdu. Əlbəttə, bu dağlar adı ilə danışsaq, Rəşid Poladoğlunun gör necə də xoş təsadüf olur ki, necə Çiçək xanım deyir ki, havanın tutqunluğu, yağışın yağması, bəlkə də bizim elə ruhumuza bu uyğundur, daha xoş təsir bağışlayır. Poladoğlu yazır ki, yazda Şehə çox batmışam bu dağların qucağında. Kəhlikləri oyatmışam bu dağların qucağında, bu dağların qucağında. Yoxuşumda yorulmuşam, yağışında durulmuşam. Bir gözələ vurulmuşam bu dağların qucağında, bu dağların qucağında. Poladoğlu, buna inan, havası xoş, suyu dərman. 100 il keçsə Çiçək xanım, qocalmazsan bu dağların qucağında, bu dağların qucağında. Bu dağların qucağında, qoynunda yaşayıb yaradan həqiqətən qocalmaz. Ancaq zaman öz gəzişində şair Cavad mı yazır ki, ömrüm baharından gözüm doymamış üstümü qışdakı aldı qocalıq. Qapını bağlayıb bıraxmasam da özünü bacadan saldı qocalıq. Həyat. Allah mən istəyərdim Rəşid Poladoğlu'ndan axarınca şeirləri yenə deyərdiniz. Əgər yaddaşınızda varsa, mümkündürsə. Rəşid poeziyasına təbii ki, Gədəbəyin uşağından tutun böyüyünə hər kəs. Dindirsəniz deyər. Dindirsən. O poeziyadan təbii ki, nümunələr deyə bilər. Mümkündür mü siz bizə yenə çatın? Səh xanım. Nə zamandı o gözlərdən aralıyam, ağrın alın. Əzəl gündən, əzəl gündən mən taliyə qaralıyam ağrın alım. Mən taliyə qaralıyam ağrın alım. Yanıram bir lalə kimi. Lalə kimi. Ömür qısa. Ömür qısa jalə kimi. Bir sınıq piyalə kimi paralıyam ağrın alım. Paralıyam ağrın alım. Göz yollarda, könlü darda. Mənə güldü intizar da. Poladoğlu yataqlarda. Yaralıyam, ağrın alım. Bir halda ki, Rəşid Poladoğlu'ndan gəldi söhbət axarınca, mən istəyirəm ki, Tərənə xanımın repertuarında
mütləq olar yəqin ki, Rəşid Poladoğlu'nun sözlərindən. Eləsə gözəl havaların birində, yəni mən bilmirəm hansına kökləndiniz. Ağır şəhərli dediniz. Ağır şəhərli. Ya orta sərdi hansına gəlsə Rəşid Poladoğlu'nun bir şeiri gəlsin və axarınca yəqin ki, Qabil müəllim hansısa bir şeirini bizə yetirəcək. Gəlsin bir gözəl musiqimiz. Gəlmişəm. Əzəl gündən biri o düşüb canıma, səməndər tək yana yana gəlmişəm, səməndər tək yana yana gəlmişəm. Elə bilmə, cüleyliyəm dilindən, məlhəm eylə çiçəyindən, gülündən, sinəmdə qövr edən dərdin əlindən görmüşsənmi daha, zara gəlmişəm, zara gəlmişəm. Rəşid üçün de qoynunda var mı qard? Dost dosta hədiyyə belə mi saxlar? Əlac eylə yaralarım sızıldar. Dərdə bilib dərdə çarə gəlmişəm, çarə gəlmişəm. Bana ne bahi gaya, bana ne bahi gaya, bana ne
Siz sağ olun. Teşekkür ederim. Var olasınız Rasim Hanım. Çok sağ olun Çiçek Hanım. Bu açık hava çok təsir görmüş Tərənə Hanım'ın səsinə də oxuya bilmir ki. Tərənə Hanım'ın səsi də təsir elədi, sizin sazınıza təsir elədi. Bizim dovqatımıza təsir elədi. Təbii ki, istədiyimiz məqamı, ovqatı bu cür hava ilə aldıra bilməsək, ancaq elə bilirəm ki, hər şey bu təbiətin qoynunda, bu təbiətin gözəlliyində gözəldir. Rasim müəllim, sizcə bizi müşayiət eləsin. Mən sevdiyim Ayaz Arabacıdan bir şeir deyim və siz axarınca digər şeir. Ya, buyurun, sizdən hansı şeir gəlir? Buyurun, buyurun, Çiçək xanım. Mən hardan biləydim meyd ola eşqin, məni ömrü boyu dəm eyləyəcək. Gecə sübhə kimi yuxusuz qoyub olan ağlımda kəm eyləyəcək. Bir də kim aldadıb dilə çəkəcək. Ağrıma, acıma pilə çəkəcək, sənin tək qaldırıb zilə çəkəcək, sənin tək endirib bəm eləyəcək. Söylə, nə axtardı, nə gəzdi həsrət, hansı günahıma əvəzdi həsrət, yatsam yuxuma da girməzdi həsrət. Ey, yatsam yuxuma da girməzdi həsrət, məni də yandırıb şəm eləyəcək. Fürsətə əzəldən qısadır dilim. Bu da ikimizdən bir səssiz film. Bir bax ürəyinə demən də bilim. Bir bax ürəyinə demən də bilim. Ayaz nə vaxta dək qəm eləyəcək. Ayaz nə vaxta dək qəm eləyəcək. Qəm eləyəcək. Təşəkkürlər. Sağ olun, Çiçək xanım. Gədəbəy yazarlarından təbii ki, çox gözəl nümunə verdiniz. Bizim el qızımız Məlahət Yusif qızının bir nümunəsini verin. Ömrümdən, günümdən get bir dəfəlik. İtirəndən sonra sevmişəm səni. Ayrılıb əlimi hicran əlinə yetirəndən sonra sevmişəm səni. Yetirəndən sonra sevmişəm səni. Yox idi macalım, yox idi vaxtım. Birdən nədən dönüb geriyə baxdım. Bir yad cücətdiyim o qara baxdım. Bitirəndən sonra sevmişəm səni. Keçdi, keçdi bundan belə az özünü yor. Nə qəlbimi tərpət, nə xalımı sor. Qəlbimlə dal qaya, kipriyimlə qor, götürəndən sonra sevmişəm səni, sevmişəm səni. İnanma, inanma Məlahət alışa, yana, inanma bu sevda göyərə, yana. Canımı yamanın əli ilə cana, gətirəndən sonra sevmişəm səni.
gətirəndən sonra sevmişəm səni. Eşq olsun. Məlahət xanımın şeirin axarında qoy, mən də öz şeirimlə ona bir cavab deyim. Qabil müəllim, görməmişdin axı məni, necə sevdin axı məni, bu dünyanın axı məni demədiğimi tutar sənsiz. Demədin mi diləklərin, qanadında mələklərin, enib görər çiçəklərin daş tarafda yatar sənsiz. Ac ruhuma bal idin mi, lalə bağra xal idin mi, heç halımdan hal idin mi, halım necə betər sənsiz. Gönçə üzüm gün görməmiş, şeh şeh öptün gün görməmiş, heç demədin gün görməmiş, başın nə ilə qatar sənsiz. Sevməkdirsə günahlarım, gül könlümdə gülahlarım, harda olsan bilahlarım, harda olsan bilahlarım, səni gəlib tutar sənsiz, səni məni tutar sənsiz. Eşq olsun. Səyxanım, var olun, var olun. Təşəkkürlər. Bir zərif çiçək tək solaram sənsiz, bahar buludu tək dolaram sənsiz, sənli xəyallara dalaram sənsiz, həsrətin könlümdə izi qalıbdı, həsrətin qəlbimdə közü qalıbdı. Bu da Aybəniz xanımın misrası idi. Gözəl. Ay maşallah. Sardayan gel,
köçmen dünyadan bəsdi məzahir. Köçmen dünyadan bəsdi məzahir. Əcəl üzdən dərib gör dayan gəçirə. Rasim müəllim, bu gözəl ifaların axarında istəyirəm bir balaca da bir gəzişimi elə sizin Sartel qrupu haqqında azcana bizə bir açıqlama verəsiniz. Yəni mənim neçə illərdir eşitmişəm bu qrupun adını və hələ tələbəlik illərindən nə vaxtdan mən deyim ki, o qrupun səsi sorağı gəlirdi və eşidirdim ki, Gədəbəydə bir Sartel qrupu var. Nədən Sartel qoydunuz? Yəni Gədəbəyin şah havası da ona görə. Qrupun adını niyə Sartel qoydunuz? Çox düzgün tapdınız Cəh xanım. Elə bu bizim şah havamız olduğu üçün regionumuzun, Gədəbəyimizin şah havasıdır. Yəqin ki, bu adla bağlıdır. Hər kəs də bizdə Sartel çox sevir. Öz Gədəbəyinin özünə məxsus Sartel ifa eləməyi var, siz gözəl bilirsiniz, oxumağı var. Və Gədəbəy aşıqlarında Sartelsiz təsəvvür eləmək mümkün. Etmək olmaz. Mümkün deyil, mümkün yəni Gədəbəyə gələsən Sartel eşitməyəcək. Ya Gədəbəy aşıqlar qonağımız ola, onlardan Sartel eləməyəcək. Oradan da onların özünə məxsus bir şirinliyi var ya o Sartel havasının ifasında. Nə vaxt yaratdınız o qrupu? Qrupumuzun haradasa 20 ilə yaxındırıcı tarixi var, belə deyək. 96-cı ildən yarandı bu, haradasa 97-də keçiddə. 20 ilə özünüz yaratdınız Rasim əm, yaradıcı sözünüz oldu. Özümüz olduq. Sizdən öncə kimsə yaradı, o estafeti sizə verdi. Yox, yox, bizdən öncə Sartel qrupu olmuyor, mən belə başa çıxam, əqabül mənim aramızda. Əslində, hər kəsin əməyi bu qrupda var, Sartel qrupunun yaranmasında, Çək xanım. Təbii ki, bizim elə olumuz, gözəl oxuyan həqiqəmənə də İlqar müəllim. Onu demək istəyirdim, Qabil müəllim. Yəni, özümüz 96 yoxdan yedin İlqar müəllimdən. Rasim müəllim, o cümlədən Zahur və bu Sartelə də, bu qrupa da gözəllik qatan, naxış gətirən bizim məlahətli səsi ilə həmişə könülləri oxşayan Təranə xanım olub. Bizim gözəl yazarımız Ramiz müəllim var, bizim Rafiz Qarmonçalanın qardaşıdır. Bizim də yaxın dostumuz. Sinəmizdə şərik olub bu dağlara başları tel. Bəh, bəh, bəh. Həzin, həzin nəğmə deyib qulaqlara başları tel. Qulaqlara başları tel. Kim bilir ki, kimindi o? Məhəbbətə zəmindi o? Allah yazan himindi bu dağlara başları tel. Bəh, bəh. Bu dağlara başları tel. Gah sılğındır, gah ürkəkdir, təmiz vicdan, saf ürəkdir, qonaqlara duç çörəkdir, Gədəbəydə başları tel, Gədəbəydə başları tel. Ramiz gəlib ehtizaza, könlü istər dastan yaza, qurban olun barmaqla, telli saza, barmaqlara başları tel, barmaqlara başları tel. Sartel qrupu ilə, Rasim barmaqları ilə, onun sazını seyri ilə daha da məşhurlaşdı. Daha da gözəlləşdi. Sartel qrupuna yəni şərəfləndirən, daha doğrusu deyək ki, belə reyting gətirən, adını bir yüksələr qaldı. İfaçılarından kimlər oldu? Təranə xanımı qədər. İlqar müəllim. İlqar müəllimdən Təranə xanım. İlqar müəllim. Təranə xanım. Və Təranə xanım. Ən çox Təranə xanımın və İlqar müəllim adını. Bizim elə. Təbii və Sartel qrupunda yalnız bu ifası var. Bu ifası var, başqa heç kəsin olmaz. Təranə xanım. Siz Sartel qrupunu şöhrətləndirdiniz, Sartel qrupu sizi. Ola bilər, onlar da mən şöhrətləndirə bilərlər. Mən də onları qarşıqlı ola bilər.
Bəs hansı xarici ölkələrdə oldunuz bu qrupla? Belə heç bu qrup başqa ölkələrə bir dəvət aldı mı? Çox dəvət alıb. Çək xanım, heç xaricdən bəri gəlirik mi? Rusiyada xaric salir. İnşallah Allah qoysa birlə parayla gələrik yəqin. Başqa çox regionlarda olmuşuq. İndi adlarını heç sadalmaq istəmirəm hər yerdə. Xüsusi dəvətlərlə də olmuşuq. Təksazla da getmişik, ansambl halında deməli. Mən Sartel qrupu haqqında vaxt aşırı belə repertuarından belə məlumatlar toplayıram ki, nələri oxuyurlar. Ümumilikdə belə deyək, musiqiçilərin dilindən deyək, Sartel qrupunun ən çox tutuzdurduğu hava hansıdır? Yəni ən çox sizin el şənliklərində, toy məclislərində arzulanan hansı havanızdır? Təbii ki, sarıtel. Sarıtel olacaq elə. Sarıtel və baş sarıtel. Baş sarıtel. Bizim bir yazar var, deyir ki, hər ilin obanın öz adəti var. Gözəllərə baxmaq göz adəti var. Aran özü bilər, öz adəti var. Bizim dağlar sarıtelsiz olmasın. Bu bizim şair söhbətin misrasıdır, Çiçək xanım. Əlbəttə, sarıtel adından rəli gəlirsə, təbii ki, baş sarıtel Azərbaycanımızın aşıq sənətində artıq öz populyarlığı ilə bugün o himnidir desək yerinə düşür. Sizdən şeir, axarınca şeir payını mən istəyirdim, Qabil müəllim, ancaq xahiş edirəm ki, yaddaşınızdan çözəliyim, bizə şeirlər deyim, bizim dostum Sahib Cəmalın da istəyirəm şeirlərindən bizə çatdırarsınız. Məqamı düşdükcə kimdən gəlsə, tək ki şeirləriniz gəlsin. Ancaq mənə belə gəlib çatıbdır ki, bu dağların o yüzündə bilmirəm hansı el, hansı obadır. Ancaq sizi bir tərəf bir çəkərliyiniz də var İncə dərəsindən bağlı. Eşitdim bir incəli qımqımısıza doxuyursunuz. O haradan gəlib sizin repertuarınıza düşüb? Onun Tərana xanımı. Tərana xanımın repertuarı son dərəcə zəngin. Zəngindir. Zəngindir, bəli. Ancaq biz sizdən aşıq mahnıları aldıq, Tərana xanım. Xahiş edirəm, repertuarınızda nələr varsa, ancaq sizdə çox gözəl türk boğazı da gördüm. Bayaq eşitdim o məşq zamanı, eşitdim o səslər. Gözəl türk boğazları da var. Bizə axarınca xalq mahnısından mı? Türk mahnısından mı? Ya bir incəli qımqımısı mı? Elə incəli qımqımısı eləyək. Mən özüm də onu çox sevirəm. Çox sevirəm. Hər vaxt, yəni, toydan gəlirəm, həmişə gəlirəm sizin kitabınızın təqdimatında verilişini izləyirəm, baxıram. İnternetdə izləyirəm. İnternet, hə. Aşıq Şaik orada ifa eləyir. Öz ləzzətdir, çox gözəl, çox gözəl. Doğrudan da ləzzətlidir, mənə də çox ləzzət eləyir. Yəni, çox sevirəm. Sizin o görüntülərinizi. Bir dəfə Sulu çayını biz qulağa astıq, Çiçək xanım. Həqiqi xoşumuza gəldi. Mütləq dedi, sabahəsi üçün toyda oxuduq. Və ondan da repertuara saldıq. Xeyr, Tiverdə oxudunuz. Tiverdə oxuduq. Tiverdə də yarı qara çöplü, yarı qazaqlıdır. Elə olmuş, ikisinin qardaşımız da oradaydı, bizim dostumuz. Əlbəttə oradaydı. Oradaydı toyda. İndi Allahın köməkliyi ilə indi nə qədər bilmirəm onu çatdıra bilər sizə, sizin Şahiq müəllim xoşu gələr maşıqın. Amma biz də özümüzə uyğun bir tərzdə oxuduq. Hər halda Şahiq üçün də bir sürpriz olacaq. Sürpriz olar. Sürpriz olar. Gəlsin Tərana xanım. Şahiq qardaşımıza salamlayaq. Gəlir amma balqonda, çabalqonda çıx.
günahda yaşın silmeden, ay Allah bu dertten diyen ölmeden, ağız durumdu karşında bile bilmeden, ağız yaşın baş sonamı, abal kolda çabal kolda çık, ölürüm abal kolda çabal kolda çık, yanırım abal kolda çabal kolda çık, sevirim abal kolda çabal kolda çık. Bakma, gelirim aman yandırıp yakma, ağız demedin mi bezenip balkona çıkma, ağız ağlatma anamı, a balkonda ça balkonda çık, ölürüm a balkonda ça balkonda çık, yanırım a balkonda ça balkonda çık, gelirim a balkonda ça balkonda çık. Ölürüm balkonda, ça balkonda çık, sevirim balkonda, ça balkonda çık, ölürüm balkonda, ça balkonda çık, yanırım balkonda, ça balkonda çık. Ay teşekkürler, yani, çok sağ olun. Bu sizin hatırınızdır da, Çiçek Hanım. İnce darasının hatırını. Bu dağların o yüzünde bir yüzünde balkondaki var. Bu mahniye adına açıklama verim. Yəqin ki elə o kitab, mənim kitab təqdimatında bir balaca orada da elə baxıb tamaşaçılar bilir. Bu İncə dərəsində bir folklordur, qımqımı, yəni el ağzında oxunan bir folklor nümunəsidir. Və bu şeir də Ali Babanın şeiridir. Aşıq Şaiq gətirib onu. Ən çox bəli, Şaiq İncəli. Deməli ona qədər aşıq Şaiq oxuyana qədər bizim aşıqlar qımqımını ancaq el məclislərində oxuyurdular və efirə heç vaxt vermirdik və aşıqlarımız da icazə vermirdi. Aşıq nədir, qımqımı nədir? Mən Göygöldə kitab təqdimatımı keçiriləndə mən dedim ki, aşıq Şaiq, mən səndən xahiş eləyirəm, sən bu qımqımını oxu. Ona görə ki, bu xalqın içindən, ruhundan, könlündən gələn bir, süzülüb gələn bir saf bir musiqidir. Sən bunu oxu. İnanırım sizə, orada biz 3 saat, 5 saat çəkiliş elədik və ən azından o çəkilişin təmiz hazır variantı 3 saat yarımdır. 3 saat yarım çəkilişin içində bircə dənə hamını kəsib götürdü, o balkonda çox. Çox gəzəldir, çox maraqlıdır. Və orada mən baxdım, gördüm ki, çəkiliş məkanında baxdım, gördüm, hamı üşüyür, yağış yağır, da çəkiliş avqat qarışıb. Mən dedim ki, sizin avqatınız indi mən bir gözəl qımqım ilə düzəldəcəm. Və Aşıq Şaiq balkondakı oxudu. Biz oynadıq və ondan sonra o çəkiliş, o avqat bərpa olundu. Çox gözəl də oxudunuz və ifa elədiniz. İnanın, Aşıq Şaiqin yerinə və əvəzinə deyirəm, Aşıq Şaiq, onu sizə halallıqla verir. Sağ olsun, Aşıq Şaiq də, sağ olsun. Halal xoşunuz olsun. Sağ olsun, təşəkkürlər. Çox gözəl alınır. Təranə xanım, sizin repertuarınızdan digər mahallardan da almaq istəyər. Yəni, fikirləşər tamaşaçılar ki, təbii sizi tanıyanlar çoxdur, ancaq elə də fikirləşməsinə tanımayanlar ki, Təranə xanım ancaq aşıq musiqiləri oxuyur. Sizdə repertuarınız zəngindir, çox şaxəlidir. Rasim müəllim məsləhət görsün, görəyin, nə gəlsin bir-iki şeirdən sonra Rasim müəllim. Bəli, bəli. Qabil müəllimdən bir-iki şeir alaq. Buyurun, Qabil müəllim. Sahib Zəmal poeziyasından təbii ki, birincisi mən nümunə verəcəm. Bu Çiçək xanımın da ürəyindəndir. Bəli, dostumuzu da salamlayaq, Sahib müəllim burada. Buradan elə salam deyək Sahib Zəmala. Həsrətə sinəmdə yanar köz dedim. Yazı ürəyimə hələ döz dedim. Özüm də bilmədən sənə söz dedim. Özüm də bilmədən batdım günaha. Mən səni sevirdim, sevmərəm daha.
sevmərəm daha. Artıq soymuşam, bir qışam indi. Özüm də özümü duymuşam indi. Neyniyim? Havayı sevgidən doymuşam indi. Məhəbbət dünyada hər şeydən baha. Mən səni sevirdim, sevmirəm daha. Sevmirəm daha. Bir də çiçəkləməz o görüş yeri. Mən yoxam, sən yoxsan desius, dikiri. O dəli məhəbbət qayıtmaz geri, onun qayıtmağı qaldı Allaha. Mən səni sevirdim, sevmərəm daha, sevmərəm daha. Biz elə uzaq, bizimki tutmaz. Əlini uzatsan, əlimə çatmaz. Bir də bu əllərim günaha batmaz, bir də tanıtmaram yaxamı, aha. Mən səni sevirdim. Sevmərəm daha, sevmərəm daha, sevmərəm daha. Qoy sevənlər həmişə var olsun. Ana dilli qərib quşdum. Ana dilli qərib quşdum. Sinən üstünə qonmuşdum. Perik saldın, mən də uçdum. Uçdum üzü sənsizliyə. Oğun keçdi, oyan səyyad, mürgü döyür ruhun oyad, yarğan dünya, uçurum həyat, puşdum üzü sənsizliyə. Gül şəhincə bir ahıydım, gül könlünə pənahıydım, mən eşq adlı günahıydım, mən eşq adlı günahıydım, suçdum. Üzü sənsizliyə. Son məkanı yarda qoydum. Heç bilmirəm harda qoydum. Yeri, göyü darda qoydum. Köçdüm üzü sənsizliyə. Uçdum üzü sənsizliyə. Uçdum üzü sənsizliyə. Sənsizliyə. Var ol, var ol. Seyxan. Təşəkkürlər. O Nüsrət Kəsəmənli deyək, gec oldu qədrini mən biləndə də. Sevinci yaşayıb, qəm böləndə də, üzümə baxmayın, mən güləndə də bir sevdə ağlayır içimdə mənim. Bir sevdə ağlayır içimdə mənim. Sahib poeziyasında, sahib dünyasında bir dünyəvilik, bəşərliyi var. Gözəl yazdınız, gözəl dediniz o şeyi deyir. Əgər dərtlərinin yığınağıyamsa, sənə həsrət adlı can dağıyamsa, özgə sevgilərin qonağıyam sən, məni bağışlama, başına dönüm. Məni bağışlama, başına dönüm. Bulud gözlərinin yaxşı olmasam, üzüyünün yaqut qaşı olmasam, valla səni sevənlərin başı olmasam, məni bağışlama, başına dönüm. Başına dönüm. Pis gündə üstünə gələsi olsam, yanına ürəksiz gələsi olsam, səni tənhə qoyub gedəsi olsam, məni bağışlama, başına dönüm. Məni bağışlama, başına dönüm. Sahib Cəmal deyir ki, səni tənhə qoyub öləsi olsam, məni bağışlama, başına dönüm. Ona elə bil ki, biraz günah işlətmişəm, səni tənhə qoyub gedəsi olsam deyirəm Çiçək xanım. Bəzən belə hallarda olur. Sağ olun. Oxuya oxuya ozan oldum mən. Səsim minbərlərdə əzan oldu gəl. Mürəkkəb dəryalar qələm məşələr dərdimi sərmi yazan oldu gəl. Sağ olun, sağ olun. Könlümü sevgiyə qazamat etdim. Sevgi yollarında qəzavat etdim, sənə namaz qıldım, oruç da tutdum, bir gündə neçə yol qəzam oldu, gəl. Dünya doğma deyil, dünya gəlmədi. Yaşamaq nədir ki, yaşamaq nədir ki, şirin kəlmədi. Gecəm ilə döndü, gecəm ilə döndü, səhər gəlmədi.
Ayrılık ömürden uzun oldu gel. Ayrılık ömürden uzun oldu gel. Uzun oldu gel. Ayrılık hicran olmasın. Karane Hanım bana öyle gelir, onu okuyar Sücayet'in ki o kadar ayrılık hasret görüp ki çövrək öğrenibdir, dili çövrümü. Dindirme, dindirsen ağladar seni, dərdi soxalıbdır dəli könlümün, dəli könlümün. Qəm yandırıb ürəyimin külündə, mahal axar gözlerimin selində, bir nadanın təranə, bir naşının əlində. Qırılıbdır məhəbbət teli könlümün, teli könlümün. Sücayət, sücayət tək budur söhbətim, sözüm, aləmi yandırır alovum, çözüm. Valla, gecə də gündüz də axtarır gözüm, tip səvahirilləli könlümün. Eşk olsun. Vahirilləli könlümün. Eşk olsun, Tərənə xanım çox güman ki, kökləndin əyəsə. Təbii, təbii könlədik. Təşəkkür edirəm hər ikimizə də. Gecələr mənimlə baş-başa qalır, dərdimin çoxunu daşıyan ürəyə. Özünü həmişə odlara salıb, mənim kədərimi yaşayan ürək. Sən çəkdiyin yükü kim çəkərdi ki, əzəbaya, kədərə düçar olmuşsan. Bəzəyən kəməndinə salıb eşkimi, gələn səadətimi açar olmuşsam bəlalı balam, ay balam. Tərk eləyib bahar məni ay yəmişi, ayaz şaxta dört bir yerə çapar məni ay yəmişi. Qarşı sahil güllü olar, söyütləri telli olar, bulaqları dilli olar, apar məni ay yəmişi. Qanan qaçır mən dəlidən, zəhər içim mərd əlindən, bu sahil dərd, dərd əlindən qopar məni, ay gəmişi. Danışıram bekar-bekar, yığvaldan qaçmaqmı olar, hara getsəm dərd zəhrimar, harda olsam dərd zəhrimar, tapar məni, ay gəmişi. Qarşı dağlar güllü olar, apar məni, ay gəmişi, apar məni, ay gəmişi, ay gəmişi. Var olun, Səxan.
əzizim dilə yürək dərdini bilə yürək əzizim dilə yürək dərdini bilə yürək şad gündə Ürəkdən güləyirəm Aşıqam güldərdən Mən aşıq güldərdən Yaz gəlib güldərdən Güldərdən Ay çəxanım Sizlərə Gönderirəm Aman aman, aman ayda Dübülərdə deyək Aylı gecə sərin külə göyçəmə Dört yanımız bir sasan yasəmə Aylı gecə sərin külə göyçəmə Dört yanımız bir sasan yasəmə Ancaq məni heyrətlərə Nə çəməndir, nə çiçəkdir Sən, ay balam, sən Sağ olun bu gözəl ifalar üçün, qadın müəllim. Hava da, təbiət də bizi ovqatdan ovqata çəkdi. Və verilişimiz də elə təbiətin özü kimi axarınca getdi. Ovqatdan ovqata düşdük, gəh kövrəldik, gəh muğama kökləndik, gəh saza kökləndik. Və bu dağlar da bizim əhvalımızla, bu təbiət də elə bil bizim əhvalımızla həmahəng oldu. Yəni, yağdı, açıldı, gün çıxdı və belə uzaqdan baxanda dağlarınıza baxdım. Çən gəldi, duman gəldi və arxasınca hansı söz gəldi, şeir gəldi?
Belə məqamda ilə Dədə Bəhmandan bir misra yadıma gəldi. Duyğum təmiz seçmə kimi durulmuşam bu dağlarda. 100 il gəssəm demərəm ki, yorulmuşam bu dağlarda. Yorulmuşam bu dağlarda. Oylağımdır bu dağ, dərə, hər aşırım kesid bərə. Səh xanım, zirvələrdən zirvələrə çox qonmuşam bu dağlarda. Çox qonmuşam bu dağlarda. Könül sazım çala-çala, qərq olmuşam min xəyala. Ceyran baxış bir marala vurulmuşam bu dağlarda. Vurulmuşam bu dağlarda. Bu dağlar çox sevgilərin, çox qəhrəmanlığın, çox igidliyin, çox döyüşlərin təbii ki şahidi olub və zaman sınağından da hər zaman uzaq çıxıb. Bu yurt, bu el, bu torpaq, bu dağlar. Çağırıram uzaqlardan haray dağlar, haray dağlar. Saçlarıma yağar oldu qaray dağlar, qaray dağlar. Bir vəfaya könül verdim, cəfasını çəkdim, gördüm. Sənə söylənəsi dərdim varay dağlar, varay dağlar. Yanar sadiq ağamalı, qəlbində eşqin məlalı. Ağ sinənin qara xalı, ağ sinənin qara xalı. Kimə qaldı göray dağlar, kimə qaldı göray dağlar. Təşəkkürlər.
şirin candan, şirin candan, şirin canan, yaman olsa, yaman olsa, yaman olsa, yaman olsa, yaman olsa. Bir defa küler mi benim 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 derdin alım derdin alım derdin alım olmayı derdin alım. Derdin ayalımı bülbüller sizden. Süzer bağı, yar gelir gezer bağı. Dudağı gül gönçesi, açılsa bezer bağı. Dudağı gül gönçesi, açılsa bezer bağı. Ellerim yandara her kız, ay kaşı gözü kara her kız. Ey de derdime çara kız, ay kaşı gözü kara kız. Günlerim yandara kız, ay kaşı gözü. Güzel musiqilərin axarında gəlib verilişin sonuna çatdıq. Təşəkkür edirik hər birinizə. Qabil müəllim sizə təşəkkür edirik. Rasim müəllim sizə təşəkkür edirik. Tərənə xanım təşəkkür edirik. Rasim müəllim sizin rəhbərliyinizlə bax bu gözəl sizi müşayiət edən bu heyətə təşəkkür edirik və kimlərə? Yəni Qarmonda bizi çox gözəl sənətkarımızdır bizim Çək xanım gördünüz özünüz. Azərbaycanda həqiqətən məşhur sənətkarımızdır. Qarmon ifaçısı Rafiz müəllimdir. Mənim uşaqlıq dostum, qonşum, qohumum, hər tərəfli
Çox dəyərli sənətkarımızdır. Təşəkkür edirik. Barmaqlarınıza sağ olun. Sağ olun. Emin qardaşımızdır. Çox gənc, çox gözəl sənətkardır. Həqiqətən indi nəyinsə xatirinə deyilmir. Cavan, gözəl sənətkar. Allah ondan razı olsun. Bir də Emil qardaşımızdır sintezatorda. Yenə də çox cavan, çox gözəl sənətkarımızdır. Allah saxlasın hər üçünü, hər dördümüzü. Hamımızı və bütün yaradıcı heyətimizi. Allah hər kəsə can sağlığı versin. Gəldi bir günlük sizlərlə ovqat payını bölüşdük, musiqi payını bölüşdük, duyğularımızı bölüşdük, duyğulu könüllərimizdən süzülüb gələn bax bu gözəl hisslərimizi, duyğularımızı eyni zamanda tamaşaçılarla bölüşdük. Bir günlük havanızı udduq, bir qurtum suyumuzu içdik. Bu dağlarınızdan, bu ağaçlarınızdan, bu güllərinizdən, çiçəklərinizdən, sazınızdan, sözünüzdən, özünüzdən halallıq alıb. Allah sən, bir gözəl musiqi ilə yekun vururam, böyük Məmməd Araz'ın şeiri ilə açdım. Məmməd Araz şeiri ilə də verilişi qapıram, bəlkə bu yerlərə bir də gəlmək. Duman salamat qal, dağ salamat qal. Dalınca su səfir yoxsa bulutlar, leysən salamat qal, yağ salamat qal. Qıy vuran qartalları yox oldu çəndə, nərgizlər saraldı şəhli çəməndə. Ey, ay qara göz pərmə arxamca səndə. Boylan salamat qal, bax salamat qal. Gəldim qarşıladı güllər, çiçəklər, gedirəm əl edir boz biçənəklər, nidamı çaylara dedi küləklər. Qulan salamat qal, ax salamat qal. Bu qoca dağların biri də sənsən, şairi də sənsən, şeiri də sənsən, barı, bərəkəti, xeyri də sənsən, çoban salamat qal. Sağ salamat qal, eliniz, obanız, sazınız, sözünüz, özünüz sağ salamat qalın deyib, Allahın amanında olasınız. Sizlər də dəyərli tamaşaçılar, görüşərik inşallah, Allah amanında. Sevirəm çəməndə gülü çiçəyi, gələndə ilk bahar xatırla məni. Sevirəm çəməndə gülü çiçəyi, gələndə ilk bahar xatırla məni. Öksün yanağımdan dağlar külə. Ben sizi umudan değdim.
Aman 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 aman